Auzubillahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Ve behirsta'in ve huve khairun nasirin ve mu'in. Salamu aleykum ve rahmatullahi aziz. Dostlar, bu gün mövzumuz xumusu verməyəyin insan həyatında faydaları, müsbət dəyərləri haqqındadır. Bildiyimiz kimi hər bir ibadətin özünə məxsus insan həyatında təsiri vardır. Allahü Teâlâ Müqaddəs Qur'an-ı Kərimin Tövbə surəsinin 103-cü ayəsində buyurur ki: "Əuzu billahi minəş-şeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Xuz min amvalihim sadaka." Allah peyğəmbərə bu çıxıb peyğəmbər müsəlmanların mallarının sədaqəsini al. O sədaqələrdən biri də xumsdur. Ayənin davamında buyurur ki: "Tutahiru humətuzkəyihim bihā." Müsəlmanlar çıxıb xumsdən kətdən verdilər, pərdaxt elədilər, saydalara çatdırırdılar tudahiruhum və tuzakkihum biha onların özləri və malları paşlığa paşlığa çıxar, təmizliyə çıxar. Və ayın davamında bu ki sallallayihim ya peyğəmbər onlara dua elə. Yəni o müşəmanlar ki xomustanı kətarən çıxartdılar, saydardan çatdırdılar, fəqirlərə çatdırdılar, onların canları və malları təmizliyə çıxandan sonra sallallayihim ya peyğəmbər sən onları dua elə. Baxın əzizlərim, bir var ki qeyr-məsum qeyr-məsumu dua eləyə, məsələn deyək ki, mən dua elə. Bir də var ki, məsum bir şəxs bir qeyr-məsumu dua eləyə. Görünürdü Əhməd kəs belədir. Allah poruş ki, ya peyğəmbər, o ki, ümsanlar xumuslara verdilər, canlara, mallara paşıdandı. Sallallayihim onlara dua elə. Yəni xumusiyyə malib başır ki, Əl-Əvəter məsum olan peyğəmbər həmən şəxsi dua eləyər. Ədavə bunda bur şəy peyğəmbər innə salatəka sakanu lahum sənin duan bəis olar ki onlara bir təsəkkünlük olar qəlblərinə. Əzizlərim, bu dünyada hər birimiz e, aramlıq, rahatlıq arxasındıyıq. Hər bir insan istərir ki rahat yaşasın, ausuda yaşasın. Allah Mütalə Peyğəmbər bu şəyə peyğəmbər bir növbəsə Qurani-Kərdə mistaqim yol təyin olunubdur ki rahatlığın məmələlərindən biri də Peyğəmbərlərin duasıdır ki, sallallayihim ya peyğəmbər olar duayla en salavataka sakanu lahum. Sənin duan boyaçılarının qəlbəri rahatlıq tapar, təskinlik tapar. Nə səbəblər? Həmen xums verməli boyaçılar ki, peyğəmbər bizi bir dua eləyər və peyğəmbərin dua elədiyi boyaçılar ki, həmin şəxs aram və rahat olar, təskinlik tapar onun qəlbi. Vallahu semiuun aliim. Allahu təala işidən və biləndir. Başqa bir xumusun insan həyat insan həyatında faydaları budur ki, bir hədis var ki, hədis mötəbər bir hədisdir. Usulu Kafi cilt 1 səhifə 547. Deyil bir nəfər imam Rza aleyhissalam məşhurdur ki, yəbni Rəsul ilə istəyirəm, məni xumusdan azad edirsiniz. Yəni mən xus vermirəm hər il. Buşaq sula verəm, bilmətdi ki, bu Əmr ilahi verən birdir. Bu əmr Allahu Taala'nın əmridir. Peyğə, Peyğəmbərin və məsum imamların hüququ yoxdur o hökümləri götürə çıxarda. Lakin Əyyəmə Əleyhissalam məsum imamlar e, o dini saxlığa və şərəfə insanları çatdıranlardılar. İmam Rəza Əleyhissalam başqa bir ibarətlə yaxınlaşdı bu məsələyə. İmam Rəza Əleyhissalam məctubun cavabında yazdı ki: "Əl-xumsu ala, ala dininə, xum bizim haqqımızdır." Ana yəni, xumsçu siz hər müsəl müsəlmana hər verirsiniz, xumsakat verirsiniz. O, xumus bizim haqqımızdır. O haqq bizə çatır. Xumusla cəmiyyətdə olan kasıf, fəqir təbəqələr bir növ rahatlığa qoşulurlar. Kasıb seyidlərə çatır, onların ictimai, e, iqtisadi cəhətdən vəziyyətləri yaxınlaşır. Xumus bizim haqqımızdır. Fəla təzu hü annə bizdən qaçmayın, xumusun hədiyyədən qaçmayın. Və davamında bu ki, vəlā turimü anfusakum do. Ana bu daha çox mühümdür. Xums verməli, xums verməkdən qaçınmaqla özünüzü biz ümidolarımızdan məhrum eləməyin. Bu hədisdən başa düşülür ki, bir müsəlman içə öz xumsunu zəkatın verər, xums verməli. Belə ki, Allahü Mütaal həmin şəxs barəsində dua eləyə. Yəni bədəmçi xumsunu malına xumsun verir, Əl-Beyt əleyhissəlam və peyğəmbərimiz həmin şəxs haqqında dua eləyir. Bunun ki və nə təhuri moll anfusakum duana həmişə meydana qaçmalıqla özünüzə bizim dualarımızda mərhəm eləməyin. Və davamında buyurur bu daha çox mühümdür. Buyurur ki, və ixra fa inna ixrajehum iftarizukum. İxrajehu yəni xumusu verməlik, xumusa çıxartmalıq sizin ruzunuzun açarıdır. Yəni siz ki, hər il öz qazancınızın artıq qalanın beşdə verin, siz lazım olan yerə çatdırıb siz xumsunuzu verilsiniz. Bəlkə ki, sizin ruzunuz daha da genişlənir. Daha da ruzunuz artır. Allah mütalı daha da sizin ruzunuzu dəyərləndirir, artırır. Ədəvə bundan burşı və tamxisuzunubekum xumus verməyilik baş ork sizin günahlarınız bağışlanar günahlarınız təskinə təskinəşər və mam tamhadun liənfusikum liyomi faqatukum və qiyamət günündə o ki insan öldü dünyadan sonra məad oldu heç aqisal məqamı olandan qiyamət günündə ki əli boş olacaqsan O dünyada olduğun vardı və sənə əlində olmayandan, əli boş olduğun vaxt, möhtac olduğun vaxt, ki, orada pul sənə də dəyməyəcək, amma verdiyin xoms sənin köməyə yetişəcək. Allah məhəmmədə inşallah bizi, bizləri Lukaslardan qələbə versin ki, xoms mövzundan ciddi yanaşaq və bu dəyənlərə inşallah bizi şanlardan qərar versin. Assalamu alaykum və rahmetullah və bərəkətuh.